Azərbaycanlı tələbə Aytac Əsgərova magistraturaya qəbul imtahanlarında ölkə birincisi olub. Hazırda Bakı Ali Neft Məktəbinin kimya mühəndisliyi ixtisasının 5-ci kurs tələbəsi olan Aytac 96 bal toplayıb, esse müsabiqəsindən maksimum nəticə göstərib. Qeyd edək ki, Aytac Əsgərova 2019-cu ildə 656,13 balla Bakı Ali Neft Məktəbinin kimya mühəndisliyi ixtisasına qəbul olub. O, dünyanın top 100 universitetlərindən sayılan ali təhsil müəssisələrində təhsil almaq hüququ qazanıb.